İran bu dəqiqə və yaxın 3 il ərzində istəsə belə Hizbullahı silahlandıra bilməyəcək. Niyə? Siyasi. Çünki bütün silahlanma yolları iki yolla gedirdi. Biri Livanın cənubundan, ikincisi isə Suriye ərazisindən. Her yollar İsrail'in nəzarətindədir. Ona görə silah taşımaları artıq dayandırılıb. İkincisi, İranın cürəti çatmayacaq bundan sonra Hizbullahı açıq şəkildə silahlandırsın. Çünki İran İsrail'le müharibədən çox qorxur. O qırmızı cizgilər, çoxlu multiklər, animasiya filmləri, Ayətullahların, Höccətül İslamların, generalların bəyanatlarına siz fikir verməyin. Onlar daxili mətbəx üçün hazırlanıb. Ayətullahların canına bu saat vicvicə dolub, onlar bu saat təlaş və xof içindədirlər. Onlar bu dəqiqə bunkerlərə gizləniblər və qorxurlar ki, Nəsrallahın taleyini təkrarlayarlar. Çünki Yəni köhnələrdən faktiki olaraq bir xamneyi qaldı. yox, İranda bu dəqiqə Xamneyi bir Ayətullah deyil, o mərcəyi təqlid və Ayətullahul Üzmadır. İranda bu dəqiqə 34 Ayətullah var və 34 Ayətullahın 28-i bilavasitə dövlət idarəetməsində iştirak edirlər. Və bu ayətullahların demək olar hamısı bu saat bunkerlərdir, canlarının qorxusundan. Qorxurlar ki, Netanyahu bəyanat verdi ki, bizim əlimiz İranda hər yerə çata bilər. Bu boş söz deyildi. Onlar ona görə qorxublar. Zavallı Məsud Pezeşkiyan və başının dəstəsi bu dəqiqə qərblə dil tapmağa çalışır, sövdələşməyə çalışır. Pezeşkiyan bica yerə Təbrizlər demişkən söyləmədi ki, biz qərblə anlaşmışdıq, sövdələşmişdik Amerika ilə ki, biz İsraili vurmayacağıq, əvəzində Qəzzada sülh müqaviləsi imzalanacaq. Netanyahu bizi aldatdı. Bu İranın ilk aldanışı deyil. İran daxilində vəziyyət həddindən artıq gərgindir. Netanyahu heç təsadüfi deyil ki, İran xalqına müraciət edərək siyasi karyerasında ilk dəfə olaraq İran hakimiyyəti ilə İran xalqını ayrı tutdu və İran xalqını hakimiyyətə tabi olmamağa çağırdı. Və bu dəqiqə İranlılar istənilən hərbi müdaxiləyə razıdırlar. Onlar artıq bu rejimdən beziblər. Necə Livanlılar İran rejimindən bezmişdilər. Niyə? Dediyim kimi Livanda 1982-ci ildə Amal təşkilatı, şiələrin, oradakı şiələrin Amal təşkilatı var idi. Amal təşkilatı parçalandı. O vaxtları 1970-ci ildə İordaniyada vətəndaş müharibəsindən sonra Fələstin Azadlıq Təşkilatı və onun rəhbəri rəhmətlik deyə bilməyəcəm Yasir Ərəfat Livanın cənubuna gəlmişdi və Livanın cənubunu bir böyük Ərəfatistana çevirmişdi. O limanın cənubu heç bir halda rəsmi Beyrutun nəzarətində deyildi və indi də deyil. 1978-ci ildə Livanı Suriya qoşunları işğal etdilər. Bu yerdə bir remarka etmək istəyirəm. Livan adlı bir dövlət tarixdə olmayıb. Livan süni şəkildə yaradılmış, sərhədləri süni şəkildə cızılmış. Fransanın məhz katoliklər və xristiyan Livanlılar üçün yaratdığı bir dövlət idi və indi də elədir. Çünki Livan Trans-İordaniyanın tərkib hissəsi olub, Suriyanın tərkib hissəsi olub. Necə məsələn, Zəngəzur Azərbaycan torpağıdır, Livan da Suriyanın ərazisidir. Sadəcə indi müstəqil dövlətdir. Fransanın və böyük dövlətlərin istəyi ilə yaradılmışdır. 1976-cı ildə Livanı, deməli, Suriya qoşunları girir. 75-ci ildə Livanda yeni vətəndaş müharibəsi olur. 1982-ci ildə İsrail müdaxilə eləyir və Yasir Ərəfatı və Fələstin Azadlıq Təşkilatını məhv etmək üçün. Və o zamanlar Nəsrallah Amalın tərkibində idi. O vaxtları Xameyni ilə də Nəsrallahın görüşləri olmuşdu. İranın İslam İnqilabının rəhbərinin. Bax, o vaxtları Nəsrallah məşhur kvartet, məşhur dörtlük adlanan Rabiyə də deyirlər buna Livanlılar. Rabiyə nədir? İmad Muqniyə idi, Fuad Şükr idi, İbrahim Akil idi və bir də Seyid Həsən Nəsrallah idi. Bunlar birləşərək İrana müraciət etdilər ki, bizə yeni bir təşkilat lazımdır. Çünki o vaxtları Amal daxilində parçalanma olmuşdu. Düşərgənin biri deyirdi ki, biz İsrailə qarşı mübarizə aparmalıyıq. Nəsrallah, İmad Muqniyə, deməli Fuad Şükr və İbrahim Akilisi deyirdilər, xeyr, biz Livanda eynən İranda olduğu kimi İslam ölkəsi, vilayət-i fəqih rejimi qurmalıyıq. Və onda 1982-ci ildə İranın bilavasitə nəzarəti və pulu ilə Hizbullah
yaradılar. Hizbullah o vaxtlar siyasi təşkilat kimi yaradılandan sonra 1992-ci ilə kimi Abbas Əl-Musavi tərəfindən idarə olunub. Abbas Əl-Musavinin ölümündən 1994-cü ildən bu yana Nəsrallahdır. Mən niyə dedim İsrail və bunları mən niyə danışdım sizə? 1994-cü ildən bu yana Livanda hakimiyyət yoxdur. Bəli, kağız üzərində prezident də var, baş nazir də var, parlament də var, nazirliklər də var. Hərəsi bir dindən, hərəsi bir təriqətdən, bəli. O kvotalar üzrə bölünüb. Livan ümumiyyətlə hakimiyyəti belədir ki, Druzların, Maronitlərin, Xristianların, Şiələrin, Sünnilərin hamısının kvotaları var. Məsələn, parlamentdə də, hökumətdə də, bəli. Bəli, tamamilə doğrudur. Hizbullahın məsələn hökumətdə iki nazir kvotası vardı. Parlamentdə də böyük fraksiya malikdir Hizbullah. Sözüm onda yox. Livanın ordusu da, təhlükəsizlik xidməti, mühabarat yəni, nazirlər kabineti də, parlamenti də, güc strukturu hamısı Hizbullahın nəzarətindədir. Hizbullahın icazəsi və təqdiri olmadan Livanda heç bir qanun demirəm, heç bələdiyyə səviyyəsində bir qərar qəbul edilə bilir. İranlılar da bundan beziblər. Çünki Hizbullahda, məsələn, mən Beyrutda dəfələrlə olmuşam, Beyrutun Dahiyə məhəlləsi var. Böyük bir məhəllədir. Hizbullahın nəzarətindədir. Orada Livan bayrağına rast gələ bilməzsiniz. Orada Livan qanunları işləmir. Orada İran qanunları işləyir və hər tərəfdə Xameyni ilə Xamneyinin portretləridir. Hər tərəfdə Hizbullahın İran bayraqlarıdır. Hər tərəfdə çadra, rəbai və digər atributikalardır. Livanlar da bundan beziblər. Livanlar bu saat əksəriyyəti Hizbullahın tamamilə məhv olmasını istəyirlər. Nə qədər paradoksal olsun. Onlar müharibədən beziblər. Onlar 30 ildən bu yana davam edən yoxsulluq, səfillik, aclıqdan beziblər. Livan vaxtilə Yaxın Şərqin ən gözəl ölkəsi, Beyrut isə Yaxın Şərqin Parisi adlanırdı. İndi isə viran qalıb o şəhər. Bir də qaçqın axını da var. Onlar da nəzərə alsaq Suriyadan həqiqətən bəli, fəlakət bəli. Zonasına dönüb Bəka vadisi, çevrəsi, Beyrutun kənarları. Dediyim kimi Suriya ilə Livan bunlar bir ölkə olurlar. Bunlar bir-birlərinə çox bağlıdırlar. Və Livanda Suriya meyilli insanlar milyonlarlandır. Suriyanın da Livandakı proseslərə müdaxiləsi çox böyükdür. Məsələn, Rusiya ilə Belarusu düşür. Bax belə, məsələn, Belarusda Rusiyanı münasibətlərinə necə baxırlarsa, Livanda da Suriya münasibətlərinə elə baxırlar. Amma bu Hizbullahın məhv olunması prosesinə gəldikdə, məsələ burasındadır ki, Hizbullahın məhv olmasının kökündə özü dayanırdı. Hizbullah özünə həddindən artıq güvənməyə başladı. Təhlükəsizlik sistemini güya dəyişdi, telefonlardan imtina etdi, pagerlərə keçdi və s. və s. Amma dediyim kimi, 8200 adlı departament Nəsrallahın olduğu yeri, bunkeri əslində indiyə kimi 4 dəfə müəyyənləşdirib. 1998 və 2000-ci illərdə bunkerlərə zərbələr endirilib, Nəsrullah sağ qala bilib. 2004-cü ildə bir daha vurulub, 2020-ci ildə isə Nəsrullaha aviazərbə endirilməzdən bir neçə dəqiqə qabaq ABŞ bu aviazərbəni qadağan eləmişdi. Amma bu dəfə Şeyx Nəsrullah adi televiziya pultunun, uzaqdan idarə etmə pultunun qurbanı oldu. Niyə? Çünki 8200-cü departament və AMAN kəşfiyyatı Nəsrullahın otağındakı söhbətlərə televiziya pultu vasitəsilə qulaq asırdı. Bunu da biləsiniz, əgər sizin evdə ən son model televizor varsa və tamaşaçılara da deyirəm, əgər evinizdə ən müasir modeldə televiziya varsa, həmən televiziyanın pultu vasitəsilə, xüsusi texnologiya köməyi ilə sizin evinizdə, otağınızda danışılan bütün söhbətlər dinləmək və yazmaq mümkündür. Bax, Nəsrullah da bu minvalı aradan götürür. Amma indi Hizbullah başsız qalsa da çox güclüdür. Hizbullahın arsenalında bu dəqiqə təxminən 20 minə yaxın raket var, mərmi var, atış qurğuları var, 100 minə yaxın Hizbullahın sıralarında üzv var, çox saylı qumbar atanları var. Mən bunları niyə sadalayıram? Çünki İsrail Hizbullahla geniş miqyaslı müharibəyə başlayarsa bu şəhər və küçə döyüşləri olacaq.
Şəhər və küçə döyüşlərində isə tanklardan, təyyarələrdən istifadə etmək bir qədər çətindir. Həm də Hizbullah Hamas deyil. Hizbullahla mübarizə aparmaq çox mürəkkəb olacaq. İsrailə, ona görə İsrail geniş miqyaslı hərbi əməliyyata girişmək istəmir. Bununla belə Hizbullahın başına gələnlər, Hizbullahın nüfuzu üçün həddindən artıq ölümcül zərbə oldu. İranın nüfuzu isə yerlə bir oldu. İranın Suriye üçün nə anlama gəlir? Bəşər Əsəd və onun Bəşər hakimiyyəti üçün. Bəşər Əsəd bu prosesdən udub. Bəşər Əsəd bu prosesdən udub, indi o mövzuya gələcəm. İran proksi qüvvələrinin iki əsas qütbü var idi. Biri Yəməndəki Zeydilərin, yəni bilmirəm bilirsiniz ya yox, Yəmənin cənubunda 1000 il boyunca Zeydi şahlığı olub, şahlığı sülaləsi. O Husilər də oradan gedir. Əbdülmalik ən Husinin tərəkatıdır, Ənsarullah. Bir Ənsarullah güclüdür. Dünya gəmi daşımalarının 15%-ni laxlada bil Ənsarullah ilə indi də hər gün İsrailə raket atır. Niyə Ənsarullah raket atır? Hizbullah özünə gələnə qədər Ənsarullah İsraili narahat etməyə çalışacaq. İkincisi də Hizbullah idi. Hər ikisi ağır zərbələr aldılar. Amma Ənsarullah hələlik ayaqdadır. İran heç vaxt, heç bir vəclə, o, yenə deyirəm, o şuarlara, ərəblər suhra deyirlər ona, yəni qışqırmaq şuar, əs-suhra. O qışqırtılara, o bağırtılara, o bəyanatlara, biz gələcəyik, İranı cəhənnəmə döndürəcəyik, yüz minlərlə İranlı Qüdsə gedəcək, namaz qılacaq, bu hamısı boş söhbətlərdir. İran heç vaxt Hizbullahın yanında İsrailə qarşı döyüşməyəcək. İran həmişə olduğu kimi müttəfiqlərini aldatmağa, meydanda tək qoymağa adətkərdədir.